Qazaxıstanda matəm günü ilə əlaqədar olaraq Türk Dövlətləri Təşkilatının Türkiyənin İstanbul şəhərində yerləşən mənzil qərargahında üzv ölkələrin bayraqları indirilib. Bu barədə təşkilat məlumat yayıb. Qardaş Qazaxıstan xalqı və hökuməti ilə həmişə həmrəy olan Türk Dövlətlər Təşkilatı hadisələrdə həlak olanlara Allahdan rəhmət, yaralılara şəfa diləyir və ölkənin ən qısa müddətdə normal vəziyyətə dönməsini arzulayır, deyə məlumatda qeyd olunub. Qeyd edək ki, ölkənin bir sıra bölgələrində çoxsaylı insan itkiləri ilə nəticələnən faciəvi hadisələrlə bağlı Yanvarın 10-u Qazaxıstanda ümumilli matəm günü elan edilir. Azərbaycanda koronavirusun omikron ştamı aşkarlanıb. Bu barədə Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyi birgə məlumat yayıb. Birgə məlumatda bildirilib ki, aparılan araşdırmaların növbəti mərhələsində ölkə xaricindən gələn şəxslərdən götürülən nümunələrdən 12-sində SARS-CoV-2-21K omikron variantı aşkarlanıb. Aparılan tədqiqatların nəticələri bir daha göstərir ki, virusun yeni və sürətlə yayılan təhlükəli variantlarından qorunmağın ən effektiv yolu vaksinasiyadır. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında yanvarın 11-də havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi səhər şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 5-8 dərəcə isti, gündüz 9-12 dərəcə isti olacaq.